Bugün 2 aprel Beynəlxalq Uşaq Kitabı günüdür. Bu münasibətlə 2 gün ardarda Uşaq Kitab Festivalı keçiriləcək. Təcrübə göstərir ki, ana və atanın uşağına verə biləcəyi ən qiymətli hədiyələrdən biri də mütailə və kitab sevgisidir. Odur ki, uşaqları erkən yaşlarından etibarən kitabla tanış etmək lazımdır. Məhz bu festival da bugün bir neçə uşağın kitabla tanışlığına başlanğıc olacaq. Sərgidə təşkil olunan panellər, nağıl, tamaşa saatları həm böyük maraqla qarşılandı, həm də bütün diqqətin uşaq ədəbiyyatına yönəlməsinə səbəb oldu. Festivalda Azərbaycanın ən fəal uşaq kitab nəşriyyatları iştirak edir. Burada 15-ə yaxın nəşriyyat var, 5-ə yaxın kitab mağazaları var. Eyni zamanda festivala bir bayram əhval-ruyəsi qatmaq üçün müxtəlif masterklasslar təşkil olunub. Gələcək xəyal və hədəfləri olanlarındır, söyləyən Türk uşaq yazıçısı Suad Turqutun imza mərasimi də sərginin yadda qalan məqamı oldu. Hani derlər ya, gələcək gənclərindir deyə. Amma gələcək aslında bugünün sahiplərinindir. Gələcəyimiz olan gəncləri, bugünün sahipləri doğru yetişdirməzsə, gələcəyimiz yox deməkdir. Bəlkə də bütün kitab, fuarlardan daha dəyərlisi çocuk fuarı yapmaqdır. Onun üçün düşünən, yapan, üretən hər kəsi təbrik ediyorum. Tədbir iştirakçıları festivalın məqsəd və əhəmiyyətindən danışdılar. Bildirildi ki, belə tədbirlər ölkəmizdə uşaq ədəbiyyatının inkişafına çox böyük təkan verəcək. Bu qədər çox sayda uşaqların öz valideynləri ilə, öz müəllimləri ilə birgə burada iştirak etməsi, kitabla ünsiyyətdə olması və öz həyatında kitabın yerini bir daha müəyyən etməsi və dəyərləndirməsi baxımından bu festivalın çox böyük əhəmiyyəti olduğunu düşünürəm. Belə festivalların keçirilməsi və kitabların nəşrini stimullaşdırdığı kimi yeni kitabların yazılmasını da stimullaşdıracaq. Kitabla böyüyək hashtag altında təşkil olunan sərgidə müxtəlif nəşriyyatlar, kitab evləri, eləcə də fərdi şəxslər kitablarını satmaq imkanı əldə etdilər. Bizim nəşriyyat, Altın Kitab nəşriyyatı artıq 20 ildən çoxdur ki, daha çox uşaqlar üçün uşaq ədəbiyyatı, uşaq kitabları və tədris ədəbiyyatı sahəsində fəaliyyət göstərir. Və burada bizim 500-ə yaxın kitabımız təmsil olunur. Yalnız uşaq kitablarını bir arada görmək mənə də gəlir həm faydalıdır, həm maraqlıdır. Maraqlılarla qarşılayabilirim. Təhsil Nazirliyinin təşkil etdiyi Düşünən Oxucu müsabiqəsinin mükafatlandırma mərasimi də sərgi çərçivəsində gerçəkləşdi. Uşaqların dünya görüşünün formalaşmasında valideynlərin rolu əvəz olunmazdır. Bəs valideynlər sərgi haqqında nə düşünürlər? Bu da həm endirimli kitablar tapmaq olur, həm də uşaqlar fərqli bir məkandan, fərqli bir abahava ilə rastlaşırlar və uşaqlıqdan onların kitablarla bir mühitdə olması, yazıçılarla yaxından təmasda olması böyüdükdə onlarda kitaba, elmə, oxumağa marağın və həvəsi yaranması səbəb olur. Balaca fidanlar suallara fərqli cavablar versələr də məqsədləri biridir. Rəngarəng kitabları alıb nağıllar dünyasına səyahət etmək. Ağaca çıxmışdım adamla, bir nəlbəki badamla. Nə ağzı var, nə dili, hey danışır adamla. Açması? Kitab. Kitabları sevirsiniz? Mən kitabları çox sevirəm. Hansı kitabları sevirsən? Şəkilli hekayə kitablarını. Bəs sən kitab oxuyursan? Bəli. Uşaqlarınızın vücudunu bəsləyəcək qidalar seçdiyiniz kimi, onların ağlını, ruhunu, qəlbini də qidalandıracaq kitablarda seçici olmalısınız. Necə deyərlər, kitab ruhun qidasıdır. Ayşən Cümşüdova, Oqtay Qasımov, Mədəniyyət Xəbərləri.